Ermənistan Silahlı Qüvvələrinin beynəlxalq hüququn norma və prinsiplərinə, habelə dünən saat 12:00-dan etibarən elan edilmiş humanitar ateşkəs rejiminin tələblərini pozaraq gecə saat 2 radələrində cəbhə zonasından kənarda yerləşən Gəncənin mərkəzi hissəsində çox mənzilli yaşayış binalarını raket ateşinə tutması nəticəsində 4-ü qadın olmaqla 9 nəfər həlak olub, 16-sı qadın, 6-sı az yaşlı olmaqla 34 nəfər yaralanıb. Həmçinin 10-dan artıq çox mənzilli binaya və 100-dən çox müxtəlif təyinatlı obyektə ziyan dəyib. Erməni təxribatı barədə söhbətimizi studiyamızın qonağı millət vəkili Fəzail Ağamalı ilə davam etdiririk. Xoş gəlmişsiniz Fəzail müəllim. Xoş gəldik. Fəzail müəllim, Ermənistan bütün hüquq normalarını eyni zamanda üzərindən bir neçə saat keçmiş humanitar ateşkəs qanunlarını pozaraq, tələblərini pozaraq dinç əhalini ateşə tutdu. Bu necə izah eləmək olar? Fətəx hanım, Ermənistan Azərbaycanın ərazisində separatçılıq yaradandan bugünə qədər bütün beynəlxalq hüquq normalarını və prinsiplərini pozmaqdadır. İlk növbədə Azərbaycanın Birləşmiş Millətlər Təşkilatı tərəfindən tanınan ərazisinə müdaxilə etdi. İşğal üçün bütün imkanlarını səhvəli aldı və himayə etdiyi dövlətlərlə bərabər Azərbaycan torpağını işğal etdi. Bu bütövlükdə beynəlxalq hüquq normalarına və prinsiplərinə tamil edildi. İkinci dövlət səviyyəsində Xocalı soyqırımını yaratdı. Bununla da bəşəri cinayətə imza attı. Ondan sonra Birləşmiş Millətlər Təşkilatının 4 qətnaməsi qəbul edildi ki, Ermənistanın işğalçı qoşunları qeyd şərtsiz və dərhal işğal etmiş olduğu ölkədən çıxmalıdır. Bunu da nəzərə almadı. 4 qətnaməni də attı bir kənara və Azərbaycan torpaqlarını işğal etməyə davam elədi. Daha sonra qeyri-qanlı olaraq Azərbaycan ərazisində məskunlaşma həyata keçirməyə başladı. Bu da beynəlxalq hüquq normalarına və prinsiplərinə tamamilə ziddir. Nəhayət, indiki zaman kəsində yenə də müharibə qanunlarını ciddi şəkildə pozaraq, müharibə cinayətinə yol verərək mülki əhalini, deməli, döyüş bölgəsindən 10 kilometrlərlə kənarda olan yaşayış məntəqələrini, şəhərlərimizi və kəndlərimizi artıq sentyabr ayının 27-sindən ateşə tutmaqda, böyük dağıntılar aparmaqda və çoxsaylı insanlarımızın yaralanmasına və ölümünə səbəb olmaqdadır. Bu da beynəlxalq hüquq normalarının və prinsiplərinin ciddi şəkildə pozulmasıdır. 49-cu ilin Cenevrə Konvensiyasının bütün maddələrinə zid addımların atılmasıdır. Və indi məlumatlar eşidirik ki, ayrı-ayrı ölkələrdən mülki təyyarələrlə Ermənistan silah daşıyır. Bunun özü də deməli Chicago deməli əldə olmuş sənədlərinə görə cinayət sayılır. Bu da, baxın, bütün tərəflərdən götürəndə əslində Ermənistan dünya miqyasında tanınan beynəlxalq hüquq normalarına və prinsiplərinə ciddi şəkildə əməl etməkdədir. Digər tərəfdən bəşəri dəyərlərə xəyanət etməkdə bəşəri dəyərlərin üstündən xəçəyməkdir özünün vandal hərəkətlərinə və davranışlarına. Artıq, baxın görün nə oldu, yalvarırdı. Bütün dünya ölkələrinə, liderlərinə yalvarırdı, diz çökürdü. Necə deyirlər, dabanın yalıyırdı ki, mənə kömək eləyin ki, Azərbaycan ordusundan xilas ola bilim. Bunu eşitdilər. Macron bir tərəfdən, başqaları bir tərəfdən, nəhayət Putinin təşəbbüsü ilə bir müvəqqəti xarakter daşıyan humanitar ateşkəsin əldə olunmasına razılıq oldu. Və 10 saatdan 11 saatə qədər müzakirədən sonra belə bir sənədə imza attılar. Burada kim imza attı? Birinci, bu humanitar ateşkəsin təşəbbüsyarı və qarantı kimi Rusiya Federasiyasının Xarici İşlər Naziri, Azərbaycanın Xarici İşlər Naziri
Ermenistan'ın Karışan Naziri. Ermenistan özünün imzasına tüpürdü. İmzasına imtina elədi. Yani ateşkes başlamalıydı ayın 10'u saat 12'den derhal Hadrut istikametinden Əksüzümə keçdi. Eyni zamanda Ağdamı, Tərtəri ve Bərdəni kentlerini ateşe tuttu. Ondan bir sutka keçməmiş büyük vandallıq ve vəhşilik törədərək her birimizin ürəyimizde büyük yer tutan sevdiğimiz Gəncə şəhərini dinç əhalisini daha büyük dağıdıcı raketten ateşe tuttu. Bir, iki bina yerle yeksan olunub onun düşmüş olduğu arazi, raketin düşmüş olduğu arazinin 500-600 metr radiusda bütün binalara çok ciddi ziyanlar dəyib. Dediğiniz kimi hələk olanlar var, yaralılar var vesaire. Bu da bir vəhşiliyin nümunəsi. İndi baxın görün. Bu öz imzasından imtina etdi çünkü bu riyakardır. Bu çok etibarsız etnosdur. Bu indiyə qədər dediyi ilə elədiyi əməl arasında çok büyük fərqlər var. Vaktiyle demeli Azerbaycan'ın rehberliği Tehran'da İran'ın vasıtasıyla sülh meselesiyle bağlı mesele müzakere olanda Ermeniler şuran tuttular. Budur. Azerbaycan'da vəziyyət dəyişəndə hakimiyyət uğrunda mübarizə genişlənəndə onlar istifade ettiler Azerbaycan torpaqlarını işğal ettiler. Bunlar heç zaman bir daha təkrar edəm dəyərlərə dünya miqyasında üstün mövqe tutan ve her bir devletin hürmet ettiği prinsiplere zede kadar hürmet edemirler. İndi özel hürmet edemezler aydındır. Bakın indi Rusya bu humanitar ateşkesin garantidir. Ona da Lavrov'un imzasına da hürmet edemediler. Aslında Lavrov'un timsalında resmi Kremlin'in devletçiliğine böyle zərbə vurdular. Onun nüfuzuna ləkə saldılar. İndi buyursun, Rusya, Cənab Lavrov, Ermənistanı cəzalandırsın ki, nəyə görə mənim imzamı sən üstündən xət çəkdin. Axı, mən bu, deməli, imzalanmış sənədin qarantıydım. Azərbaycan özünə hörmət edən bir dövlət kimi sözün üstündə durubdur və atmır, ancaq müdafiə olunur və bugün də yenə də eyni şəkildə ancaq meyitlərin çıxarılması ilə məşğul olur, deməli, sanitar maşınları ilə. Ancaq Ermənistan yenə də bura gel, iki saat bura gelene kadar ben məlumat aldım ki yine de Tərtəri vururlar. Yine de adamı vururlar. Demek bunlar bütün kriteriyaları keçiblər. Artık bunlar artık riyakarlığını bir daha ortalığa koyuplar. Ona göre de ben düşünürüm ki mənə belə gəlir ki Azerbaycan hiçbir halda bu veya diğer devletin bu bakımdan müraciətlerine əhəmiyyət vermeden, çünkü fakt ortalıqdadır. Ermənistana, onun təcavüzkar ordusuna karşı əməliyyatlarını daha geniş, daha ardıcı, daha sistemli, daha kəsin şekilde yerine geçirmelidir. Ve kısa zaman kesinde biz bu ermənilerin, bu təcavüzkarların Azerbaycan'da son əsgərinə qədər deməli, hücumumuzu devam etdirməliyik. Digər bir tərəfdən. Baxın, deyirlər ki, Ermənistan əhalisi onun cinayetkar hərbi siyasi rəhbərliyindən fərqlidir. Mən buna razı deyiləm. Nəyə görə? Əgər doğrudan da erməni əhalisi ruhları zəhərlənməyibsə, faşist düşüncələri özlərində daşımırlarsa, onda özlerinin faşist düşünceli, hərbi, siyasi rəhbərinə qarşısındır. Nə Ermənistanda, nə Dağlıq Qarabağda ermənilər onların bu vəkilinə qarşı səsini qaldırmırlar. Deməli, bunların cəmiyyəti, bunların xalqı özlərinin rəhbərləri ilə birlikdə faşist düşüncələrinin daşıyıcılarıdırlar və cəmiyyət olaraq, xalq olaraq, ölkə başlarından bərabər Azərbaycana qarşı müharibənin içərisindədirlər. Ona göre belədirsə, mən düşünürüm ki, ermənilərin biz her halda humanistik eləyərək Azərbaycanda olan ermənilərə koridor yaradılmalıdır. Onlara
haberdarlık edilmelidir ki çıkın, çıkmırsınız, bütün fergi yoktur. Harada Ermeni əsgər varsa, o hansı mülkü vətəndaşın kənddə, qəsəbədə gizlənirsə onun arxasında olan hamısı məhv edilməlidir. Çünki bu Ermənistan taktikası və beləliklə biz artıq Gəncəyə görə Ermənistanı çox ciddi şəkildə cəzalandırmalıyıq. Çox ciddi şəkildə. Digər tərəfdən, mən düşünürəm ki, artıq Ermənistan ərazisindən Azərbaycana atılmış olan dağıdıcı raket məntəqələri vurulmalıdır. Bu, Azərbaycanın Ermənistan ərazisinə təcavüzü kimi qiymətləndirilə bilməz. Bu, sadəcə olaraq Azərbaycanın özünün müdafiə xarakteri daşıyır. Və bu, beynəlxalq hüquqda da təsbit edilibdir. Əgər bugün Ermənistan, Rusiya və kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına və onun üzlərinə müraciət etsə, onlar da beynəlxalq hüquq normalarına sökənərək Ermənistanın yanında olmalı deyirlər. Əgər onlar da Ermənistanın yanında olsalar, onda onlar da Ermənistanla bərabər Azərbaycanın təcavüzündə işək edirlər. Bu baxımdan düşünürəm ki, artıq bununla da bağlı ciddi adımlar atılmalıdır və Ermənistanın ərazisindən Azərbaycana yönəlmiş olan bütün ateş nöqtələri susturulmalıdır, məhv edilməlidir. Biz başqa yolla getməli deyilik, çünki Ermənistan bizim üçün başqa variant, başqa seçim qoymadı. Bizim ölkə prezidentinin dediyi kimi onlara vermiş olduğumuz son şansdan istifadə etmədilər. Onlar bunu düzgün qiymətləndirmədilər. Qiymətləndirmədilər, onlar öz cəzasını alacaqlar və bir dövlət kimi çıxacaqlar. Fəzal mən bayaq qeyd elədiniz ki, humanitar atəşkəsin üzərindən Ermənistan xətt çəkdi. Bax, deməli, buradan belə çıxır ki, Ermənistanın məqsədi heç də atəşkəs deyildi və heç də Ermənistan meyitləri götürmək məqsədə daşımırdı koridordan. Deməli, bu heç Ermənistana sərf də eləmirdi, çünki Ermənistan ordusunda bildiyimiz kimi muzlular xidmət edir və muzluları cəlb edib ön xəttdən. Siz necə düşünürsünüz? Yox, mənə belə yer ki, bəli, Ermənistana buna görə sərf etmirdi ki, həm də ki, məndə olan məlumatı yönə haradasa 8 minə yaxın erməni canlı qüvvəsini itiribdir. Qoy onun olsun 1000-i, 2000-i deyək ki, muzurlar. Bunun 5-6 mini əgər Ermənistanın vətəndaşıdırsa, bu artıq Ermənistan daşınarsa, bu Ermənistanın altına qoyulan bir mina kimi partlayacaqdır. Çünki cəmiyyət hələ bugün Ermənistanın hərbi siyasi rəhbərliyinin yalanları içərisindədir. Əgər bu meyitlər oraya geçsə, orada çox ciddi bir qarşı durma, ciddi bir narazılıq və sosial partlayış ola bilər. Buna mənim qətiyyən şübhəm olmasın. Sadəcə olaraq, mənə belə gəlir ki, bu Ermənistanın mahiyyətindən irəli gəlir. Erməni xalqının xarakterini irəli gəlir. Ki, onlar riyakardırlar. Onlar sözlərinin sahibi deyirlər. Qısaca olaraq bir dənə araş vermək istəyirəm. Aleksandr Düma 19-cu əsrdə gəlib Qafqaz ölkələrini gəzəndə o ermənilər haqqında bu sözləri deyib. Çox riyakardırlar, ikiyüzlüdürlər, sözlərin sahibi deyirlər. Ancaq Azərbaycan haqqında ne demişlər? Demişdi ki, onların sözü imzaları qədər müqəddəsdir. Onlardan kağız almağa ehtiyacı yoxdur. Sözü deyirsə və deyirsə onu mütləq və mütləq yerinə yetirəcəkdir. Yəni, Ermənistan bir etnos olaraq riyakardır. Sözünün sahibi deyil. Onun sözü ilə əməl arasında mütləq mənada çox böyük fərqlər var. Ona görə də Ermənistan sadəcə olaraq bu imzanı atmaqla əslində özünə hörmətsiz yetməyi, təbii ki, o qədər də onlar üçün olmasının fərqi yoxdur. Sadəcə olaraq Rusiya böyük hörmətsiz elədilər. Rusiya dövlətinin imzinə böyük zərbə vurdular. Ona görə mən düşünürəm ki, Rusiya bununla bağlı hər hansı sözünü deməlidir. Başqa bir tərəfdən, məncə imzalanmış olan həmin sənətdə iki mühüm cəhət var idi. Ki, bu, ermənilər tərəfindən heç üçün qəbul edilən deyil. Bunlardan biri formatın dəyişməzliyi, yəni danışıqlar Ermənistanla Azərbaycan arasında da aparılmalıdır. Bu, dəyişilməz olaraq qalır. O məddə vardır, bir də substantiv danışıqlar vardır, yəni predmetli. Və bu danışıqlarda onlar deyirlər ki, üçüncü tərəf qarant olsun. Azərbaycan bunun əleyinə getdi. Dedi, üçüncü tərəf olsa, yenə də əvvəlki kimi Ermənistan və onları himayə edən ölkələr deməli Ermənistanı himayə edəcəklər, Ermənistan da bundan manipulasiya edəcək və beləliklə yenə də
prosesi devam ettirecek, yürlenecek. Yine de problem donmuş vaziyette kaldı. Ona göre de Azerbaycan ona razı olmadı. Yani faktik olarak imzalanmış bu senet Azerbaycan için makbuluydu. Ancak Ermenistan için bu makbul değildi. Ona göre de onlar her hansı bir formada, her hansı bir şekilde bu imzalanmış senetten çıkacaktır. Ancak daha tez çıktılar ve böylelikle aslında beynalxalq seviyede özlerine karşı çok ciddi bir hücum elementini yarattılar. Ve mənə belə ki, özünə hürmet edilen beynalxalq təşkilatlar, xüsusilə ATƏT-in Minsk grubunun həmsədrləri ve bugün onu müdafiə edən Fransa, Almanya ve diğer ölkələr bir mənalı şekilde Ermənistanı ittiham etməlidirlər. Onun gəncəyə atmış olduğu həmin raketin nəticələrinə görə ona karşı münasibəti tamamıyla değişmelidirler. Ve Ermənistan təcavüzkar dövlət kimi qiymətləndirilməlidir. Bunu həm də beynəlxalq təşkilatlar eləməlidir. Bugün Birleşmiş Milletler Təşkilatının dərhal Təhlükəsizlik Şurası çağırılmalıdır. Buna qiymət verilməlidir. Bugün Avropa Parlamenti, bugün Avropa Şurası buna qiymət verilməlidir. Qiymət verməlidir ki, Ermənistan bütün beynəlxalq hüquq normalarına və prinsiplərini tapdalayaraq insanların yatdığı bir zamanda saat 2'de körpe ve kadınlar nezere alınmadan onlara ölüm hükmü verilmiştir. Ölüm hükmü. Sadece olarak o 30 nice neferin yaralanması Allah'ın bir nize derler bir kismetidir, lütfüdür. Onların hamısı məhv olabilirdi. Onların hamısı helak olabilirdiler. Ona göre de biz dünyadan ne, bu adaleti gözlürük. Eğer bunlar edilmese, ben bir iki gün bundan qabaq fikrimi söylədim, bugün də təkid edirəm ki, biz beynəlxalq təşkilatlara, onların vasitəsilərinə, vasitəsiliyinə, onların vermiş olduğu bu verdiyə şəkildəki bəyanatlara zədə qədər inanmalı deyilik. 30 ildir bu bəyanatlar bizim başımız altına yastıq qoymaqdadır. İndi də artıq həqiqət göz önündədir. Yenə də həqiqətin üzünə düz baxmırlar. Ermənistanın təcavüzkar dövlət kimi iddiam etmirlər. Əksinə onlar onu ruhlandırırlar, onun yanında olmaqla bağlı bəyanatlar verirlər, silahlandırırlar və bu baxımdan mənim əgər ki, biz Ermənistanla 200 ildən bəri davam edən qarşı durmamızı və bizə qarşı olan ən müxtəlif təhdidləri, hücumları, soyqırımları artıq Qızıl Ordu, deməli, silahlı qüvvələrimiz Ermənistana qanı ilə onun ölüm hükmünü veren imzasını atmalıdır. Bizim ordumuz Ermənistanı bir dövlət gibi çökməkdə son derece indiki tarixi məqamda ələ keçmiş onun şansından istifadə edib öz imzasını atmalıdır və beləliklə Ermənistan bir dövlət gibi çökməlidir. Başqa bizim variantımız yoxdur. Çünki ermənilər bəşəriyyət üçün bəladır. Ermənilər bəşəri dəyərlərə lənət yağdıran, onu tapdalayan, onu nəzərə almayan bir etnosdur. Bu, indiki zaman kəsiyində qarşısı alınmasa və hansı bir şəkildə o himayə olunaraq yenə də gələcək üçün ona nəfəs verilərsə, mənə belə gəlir ki, gələcəkdə daha ciddi fəsadların biz şahid olacaq. Ona görə də mənim bir daha təkid edirəm, ümidim, gümanım Ali Baş Komandanımızın iradəsidir, qətiyyətidir. Bir də qəhrəman silahlı qüvvələrimizin cəhbə bölgəsində aparmış olduğu qəhrəmanlıqlardır. Təşəkkür edirəm Fəzail müəllim. Sağ olun. Qonağımız millət vəkili Fəzail Ağamalı idi. Biz erməni təxribatından danışırdıq. Görüşənədək.